Salam, hər vaxtınız xeyir olsun. Mən Kənan Cəfərli, Fiziki Akademiyanın coğrafiya müəllimi. Bu günlər sizlərlə müəllimlərin işə qəbul imtahanında və Dövlət İmtahan Mərkəzində ən çox istifadə olunan test tapşırıq nümunələrinə misallar göstərəcəyik ki, hansı ki onlar çay məsələləri adlandırılır. Hidrosfer bölməsində müxtəlif məsələ tipləri var. Duzluluq məsələləri, çay məsələləri və çay məsələlərinin də özünün müxtəlif formaları var ki, həmin məsələlər demək olar ki, hər il qəbul imtahanlarında istifadə olunan test tapşırıq nümunələrindəndir. İndi ilk öncə öyrənək ki, çay məsələləri, çay nədir və çayda bu məsələlər nə üçün istifadə olunur? Baxın, diqqət edəsək burada çayın düşməsi və çayın mənbəyi, mənsəbi haqqında yazılıb. Ümumiyyətlə, çayın düşməsi nədir? Məsələn, gəlin bura bir çay özümüz çəkək. Ta ki, bir çaydır bu. Görürsünüz, bu çay meyilli şəkildə gəlir. Bu ox istiqamətini qoyaq. Yəni, çay bu istiqamət boyunca axır. Deməli, çayın başladığı yer, çayın mənbəyi adlanır. Mənbəy. Və çayın töküldüyü yer isə onun mənsəbi adlandırılır. Çaylar düşməsi həmin o mənbədən çıxırıq mənsəbin hündürlüyü. Məsələn, elə bir çay ola bilər ki, tutaq ki, bir çaydır, başlayır 1500 metr hündürlükdən, gəlir tökülür tutaq ki, 10 metr hündürlükdə. Onun mən düşməsini tapmaq üçün nə edəcəm? Mənbəyin hündürlüyündən çıxacaq mənsəbin hündürlüyünü, o da qalacaq nə? 1400 metr. Məsələn, dedim. Və yaxud da ki, burada çay, biz bilirik ki, mənfi hündürlükdə də tökülə bilər. Yəni, necə, nə deməkdir bu? Tutaq ki, Xəzər dənizi okyan səviyyəsindən aşağıdadır. Mənfi 27 metr aşağıdadır, düzdür. Və yaxud da ki, Araz çayı, Kür çayına neçə dərəcə metrdə tökülür? Mənfi 11 metrdə tökülür. Tutaq ki, mən burada yazıram mənfi 27 metr. Mənfi 27 metr bunun mənsəbidir. Mən bunun düşməsini tapmaq üçün nə edəcəm? 1500 metr çıxılsın mənfi 27 metr. Baxın, burada bu çıxmalar bir-birin plus edir, düzdür. Deməli, burada hündürlüyümüz nə olacaq? 1527 metr olmuş olacaq. Çayın düşməsi bu demək. Əgərlər çayın düşməsi daha çox olarsa, deməli, bu dağ çayı adlandırılır. Nəyə görə? Daha hündür bir ərazidən başlayır. Yox, əgərlər çayın düşməsi aşağı olarsa, deməli, düzənlik çaydır, nəqliyyat əhəmiyyətli çaydır, orada meandırlar yarana bilər. Amma düşməsi çox olduqda isə nəqliyyat üçün əlverişsizdir, dağ çaydır, kanyonlar yarana bilər. Keçək növbəti hissəmizə. Çayın meyilliliyi. Baxın, çayın düşməsini biz tapdıq ki, çayın düşməsi nə deməkdir? Və çayın uzunluğunda məlum şəkildə bilirik. Bir çaydır, tutaq ki, uzunluğu 20 kilometrdir. Düzdür. Bir dənə də çaydır, düşməsi olub 1400 metr. Yəni, bunun sizə ən qısa yolun deyəcəm. Baxın, tutaq ki, qəbul imtahanına düşüb sual. Qəbul imtahanına düşüb sizin çayın meyilliyi, düsturu yadınızdan çıxıb. Amma təbii ki, onların borcudur ki, variantlarda versinlər bütün kəmiyyətləri metr bölünsün kilometrinə. Tutaq ki, 5 metr bölünmüş kilometr, 10 metr bölünmüş kilometr. Çayın meyilliyi düsturu yaddan çıxıb mı? Biz bilirik ki, həmişə düşmə metrlə təsvir olunur. Amma uzunluq kilometrlə, yəni metrlə olan bir uzunluq verilmir heç vaxt. Həmişə düşmə metrlə veriləcək, kilometr isə uzunluq olacaq. Deməli, bax, görürsünüzmü, kəmiyyətdə nə yazılıb? Metr bölünsün kilometr, düzdür. Düsturumuz nə oldu? Metr bölünsün kilometr, yəni düşmə bölünsün uzunluq. Orada da düşməni təbii ki, metrlə verəcək, uzunluğu da kilometrlə verəcək. O formada tapa bilərsiniz. Amma mütləq şəkildə düsturu da yadımızdan saxlamalıyıq. Nəyə görə? Açıq suala düşə bilər. MİQ imtahanında düşə bilməz. Amma qəbul imtahanlarında düşə bilər, yəni Dövlət İmtahan Mərkəzində. Bu illəri, məsələn, MİQ imtahanına, çayın meyilliyinə aid, daha doğrusu su sərfinə aid bir məsələ var idi ki, həmin məsələdə kəmiyyətləri səhv vermişdilər. Yəni, variantlarda kəmiyyətlər səhv idi, amma təbii ki, onların səhv idi. Amma orada, görürsünüzmü, o bizim işimizə yaramır. Yəni, mən dediyim ehtimal 50-50-yədir. Deməli, düsturumuz nədir? Düşmə bölünsün çayın uzunluğu. Düşməmiz 1400 metrdir. Çayın uzunluğu da 20 kilometrdir. Tez mən 1400-ü bölürəm 20 kilometrə. Nə qədər düşəcək? Daha doğrusu 7-70. Düzdür. 70 kilometr olmuş. 70 metr bölünmüş kilometr olacaq.
Növbəti sualımıza diqqət eləyək. Növbəti sualımız baxın. Çayın su sərfidir. En kəsiyinin sahəsi vırılsın çayın surəti. En kəsiyinin sahəsi var da, çayın getdiyi, axdığı yerin bir sahəsi olur, bir de çayın surəti var. Ta ki, çayın surəti 10 metr bölünmüş saniyə sürətlə hərəkət edir. Düzdür. Və çayın en kəsiyinin sahəsi də 100 kvadrat metr, məsələn deyirəm. Düzdür mü? Yenə variantlarda nə görəcəksiniz siz? Metr kvadratı kubu bölünsün saniyə. Görürsünüz? Mən burada metr kubu bölünmüş saniyə necə ala bilərəm? 100 kvadrat metr vuraram 10 metr bölünmüş saniyə. O da eləyəcək nə? 1000 metrin kubu bölünmüş saniyə. Yenə burada bizim köməyimizə kəmiyyətdə çatmış olacaq. Yəni, əgərləri düstur yaddan çıxarsa, amma bu ehtimal 50% ehtimaldır. Ola bilər, verməyə də bilər. Ola bilər, açıq sualda ola bilər. Növbəti sualımız. Çayın sıxlığı. Çayın sıxlığı nədir? Əsas çay və çay qollarının uzunluğu bölünsün su toplayıcı hövzəsinin sahəsində. İndi buna aid bir məsələyə diqqət edəcəyik. Düstur yadımızda qaldı. Növbəti sual baxaq. Baxın, bir məsələdir. Düşməsi 2250 metrdir. Çayın orta meyilliyi isə 1,8 metr bölünmüş kilometr. Görürsünüz, metr meyillik nə idi? Düşmə bölünsün uzunluq. Metr bölünmüş kilometrindən verir. Bir miqyası 1 bölünsün 500 min olan xəritə üzərində çayın uzunluğunu müəyyən edin, 5 milyon santimetrlə istəyiriz. 2250 metr, baxın, 1,8 bərabərdir 2250 metr bölünmüş x-ə. Düzdür mü? Çayın uzunluğunu tapın, deyəm mən? Baxın, bunu da məhrəcin bir götürdüm. Deməli, 1,8 x bərabərdir 2250 metrə. İndi mən nə edəcəm? 2250, bir dənə də sıfır əlavə eləyək, bölünsün 18 şəklində yazacağım. Həmin o vergülü aparacağım. Bir dəfə düşdü, 18-i yazdım bura. Yəni, çox səliqəli şəkildə hesablaya bilərsiniz. 5-i gətirdim aşağıya, 2 dəfə düşdü, 36-ını yazdıq bura. 5, 4, 9 qaldı, 90, o da səhv eləmirəmsə, 5 dəfə eləyir. 5, 18, 5 dəfə. 1250. Düzdür mü? Mən 2250-ni böldüm, 1,8-ə elədi 1250 kilometr. Deməli, çayımızın uzunluğu 1250 kilometrdir. Həmin bu x-imiz nəyə bərabər oldu? 1250 kilometrə. İndi buradan məndən nə istəyir? Xəritədəki məsafəsini istəyir. Miqyasımızın kəmiyyətini tapmaq üçün nə edəcəm? 5 dənə sıfırı siləcəm, bu 50-ni saxlayacam. Və santimetrlə tapmaq üçün xəritədəki məsafə bərabərdir. Həqiqi məsafə, yəni 1250 kilometr bölünsün 50-yə. Yəni bu formada da tapmış olacağım. Buradan da düşəcək 2 dəfə, 25 dəfə. Bu formada olmuş olacaq. Növbəti sualımıza diqqət edək. A və B çaylarının mənbələri müvafiq olaraq dəniz səviyyəsindən 5380 metr və 2390 metr hündürlükdədir. Bu mənbəyin hündürlüyü. Mənsəbin hündürlüyü isə mənfi 20 və mənfi 10 metrdir müvafiq olaraq. Və A çayın uzunluğu 180 kilometrdir, B çayın uzunluğu 120 kilometrdir. Çayların orta meyillikləri arasında fərqi tapın. Gəlin bir-bir səliqəli şəkildə hesablayaq. Mən A çayının düşməsini tapmaq üçün mənbədən çıxacağım mənsəbi. 5380 çıxılsın, mənfi 20. Nə eləyəcək? 5400. 2390 çıxılsın, digər çayın mən meyilliyini tapıram. Çıxılsın, mənfi 10. Bu da nə eləyəcək? 2400. Düzdür. İndi çaylarımızın, A çayımızın uzunluğu 180 verir. Meyilliyini tapmaq üçün nə eləyəcəm? 5400-ü böləcəm 180-ə. Bu da ki, neçə dəfə düşəcək? 30 dəfə. Bu 30 kilometr. Növbətini isə 2400-ü də böləcəm 120-yə. Düsturumuz nə idi? Düşmə bölünsün uzunluq. 120-yə böldüm mən. Daha doğrusu 120-yə. Burada 0-ın biri artıq getdi. Burada nə qalacaq? 20.
30 çıxılsın, 20 fərqini istəyirdi axı. Qaldı 10. Baxın, düsturlardan da istifadə edə-edə həll elədim. Tam səliqəli şəkildə, ardıcıl şəkildə. Birinci, A çayının düşməsini tapdım. İkinci, B çayının düşməsini tapdım. Üçüncü, A çayının meyilliliyini tapdım. Dördüncü, B çayının meyilliliyini tapdım. Beşinci, həmin o meyilliklər arasında fərqi tapdım. Yəni, bu qədər ardıcıl rahat. Növbəti horizontalla verilmiş bir sualdır. Horizontalları biz izah edəndə demişdik ki, bu horizontallar üzərində göstərilən birgişdiriklər çölə doğrudursa, kənara doğrudursa, olacaq dağlıq və yaxud təpəli yaraz. Yox, içəriyə doğrudursa, olacaq nə çökəkli yaraz. Baxın, bu çölə doğrudur, kənarlara doğrudur, dağdır. Deməli, dağı nəyə görə yazıram mən bura? Çünki mən hündürlüyə doğru getdikcə artmalıyam. Daha sonra biz dəniz səviyyəsini neçə metr demişdik? 0 metr demişdik. İndi bizdə nə istəyir? A və B çaylarının meyilliyi müvafiq olaraq 10 metr bölünmüş kilometr, 12,5 metr bölünmüş kilometr. Uzunluqları istəyir. Baxın, mən birinci bunların düşməsini horizontal üzərindən tapa bilərəm. Necə taparam sizcə? Kəzmə yüksəyimiz 500 metrdir. Hardan bildim? 0,500. İki dənə horizontal arasındakı məsafəmiz oldu 500 metr. B-nin gələn uzunluğunu tapaq, ya A-nın tapaq. 0, 500, 1000, 1500. A çayımızın uzunluğu, daha doğrusu düşməsi oldu 1500. B çayımızın düşməsi 500, 1000, 1500, 2000, 2500. B-miz də nə oldu? 2500 olmuş oldu. Yaxşı, baxın, çayımızın düşməsi var. Meyilliyi var, bir dənə qalıb uzunluğu. Neyəcəm? A çayının mən. Ki, uzunluğunu tapmaq üçün 10 bərabər olsun, həmin o 1500 düşmə bölünsün nəyə? X-ə. X-imiz nəyə bərabərdir burada? X-imiz bərabərdir. 1500-ü 10-a bölsük, nə düşəcək? 150 olmuş olacaq. İkincidə, 12,5 bərabərdir B-də. 2500 bölünsün X-ə. Buradan x-imiz nəyə bərabərdir? X-imiz 10, daha doğrusu, 2500-ü gəlin, mən rahat şəkildə buradan bölüm, beyin getdi. Burada mən neyəcəkdim? Bu vergül siləcəkdim, bura bir sıfır əlavə edəcəkdim. Həmin buradan... 2 dəfə düşəcək, 2 dənə də 0-ı əlavə eləyəcək. 200. Buradan da x-imiz nəyə bərabər olacaq? 200-ə bərabər olmuş olacaq. Biri 150 idi, biri də 200-dür. Fərq nəyə olacaq? 50 kilometr olmuş olacaq. Növbəti sualımıza keçid edək. Baxın, yenə horizontaldır. Çıxayım da S nöqtəsində mütləq hündürlüyün verib 600 metr. Bura yazmıram, qarşıq düşməsin. B nöqtəsində 1200 metr. Görürsünüzmü, təpəlikdir. Horizontallar kənara doğrudur. Bundan əlavə B ilə C qonşu horizontaldır və B ilə C arasında məsafəmiz nə qədərdir? Cəmi 600 metrdir. Nəyə görə? Çünki biri 1200-dür, biri isə 600 metrdir. Deməli, kəsmə yüksəyimiz nə oldu? 600 metr olmuş oldu. Yaxşı. Nə deyir? A-dan D-yə axan çayın uzunluğu 3 kilometrdir. Deyir ki, meyilliyi hesablayın. Baxın, kəsmə yüksəyimiz 600 metrdirsə, çayın düşməsini tapmalıyam da mən. 1200, 1800 metr onun düşməsidir. A-mız olacaq 1800. Hündürlüyə doğru artacaq da. 1800. A-dan D-yə qədər hündürlük 1800-dür. Çayın uzunluğu isə 300 kilometrdir. Mən neynəməliyəm meyilliyi tapmaq üçün? Düşmə bölünsün, uzunluq deyildi. 1800-ü böləcəm 300-ə. O da nə qədər düşəcək? 6. Bu qədər sadə. A variantı doğru cavab. Görürsünüzmü, variantlar da verib. Metr bölünmüş kilometr, metr bölünmüş kilometr. Növbət sualımıza keçid eləyək. Yenə horizontal məsələsidir. Özüm horizontalı çox salmışam ki, daha çox bu horizontal məsələlərindən istifadə olunur imtihanlar. A və B məntəqələr arasında havanın temperaturu 2,7 dərəcədir. Baxıram, A buradadır, B buradadır. Bu dərəcən sizcə nəyə görə verib? Ona görə verib ki, onlar arasında hündürlüyü tapaq, oradan da kəsmək istəyir. Baxın, 2,7 dərəcəmiz x-dir, x metrdir.
və 0,6 dərəcəmiz isə 100 metr. Biz bunu atmosfer məsələlərində izah eləmişdik. Buradan x metrimiz nəyə bərabər olacaq? 450 metrə. A-dan B-yə qədər 450 metr məsafə var. Mən orada kəsmə yüksəliyini tapmaq üçün A-dan B-yə qədər horizontal arası məsafələri hesablayacağım. Bir dənə, iki dənə, üç dənə horizontal arası məsafə var. 450-ni tez böləcəm 3-ə, o da eləyəcək 150. Deməli, mənim kəsmə yüksəkliyim 150 metrdir. Deməli, mən burada nəyi hesablayacağım? 150 metr bizim kəsmə yüksəkliyimizdir. Daha sonra, burada hesablayacaq çayın düşməsini. 0 metr, 150 metr, daha sonra 300 metr, 450 metr. Deməli, A məntəqəmizin hündürlüyü 450 metrdir. Sonra, indi çayın uzunluğu var və düşməsi var. Düşməni tapdıq. İndi bizdən nə istəyir bu? Temperatur fərqi tamam, miqyası bu qədərdir. Çayın uzunluğu 5 cm, sxemə əsasən çayın orta meydi. Çayımız hardadır? B-dən M-ə qədərdir. Bizim kəsmə yüksəkliyimiz 150 metrdir. 0, 150, 300, arta-arta gedəcəm. 450, 600, 750, 900 metr. M-miz 900 metrdir. Daha sonra çayın uzunluğunu tapmaq üçün nə edəcəm? Həqiqi məsafəni tapacağım. 5 dənə sifiri sıldım, 150, 150-ni də vırdım 5-ə, elədi nə qədər? 4, 750 metr, kilometr. Deməli, çayımızın uzunluğu 750 kilometr. 900-də mən 750 kilometrə vırsam, bölsəm, eləyəcək 0,8 metr bölünmüş kilometr. Yəni, meyliyi hesablayanda nə edirdim? Düşməni bölürdüm uzunluğu. Növbəti sualımıza diqqət edək. Çay yatağının enkəsinin sahəsi, baxın, 12,8 kvadrat metrdir. Sürəti isə 14,5 metr bölünmüş saniyə. Hesablayın, metr kubu bölünmüş saniyə. Metr kubu bölünmüş saniyəni hardan alaram? Vuraram bir-birinə. 12,8-i vuracam nəyə? 14,5-i. Buradan da cavabımızı almış olacaq ki, bu çayın su sərfi nə qədər olacaq? Növbəti sualımız. A və B çaylarının axın sürətləri fərqi 1,8 və 1,2-dir. Birində enkəsinin sahəsi 350 kvadrat metr bölünmüşdür, birində isə 240-dir. Çayların su sərfi. Birində 350-ni vurmalıyam 1,8-ə. Vurulsun 1,8-ə. Tutaq ki, buradan aldıq bir x ədədir. İndi mən bunu hesablamıram. İkincidə də yenə 1,2-ni vuracam 240-a. 240 vurulsun 1,8-ə. Daha doğrusu 1,2-yə, çünki müvafiq olaraq ikinci 1,2. Buradan da aldım bir dənə y ədədir. Yəni, bunlar biri, bu tərəsi bir çayın su sərfidir. Deməli, neyin əməliyəm? Fərqini tapmaq üçün x çıxılsın, y. Yəni, bunları hesablayanda tapdığımız ədəd arasındakı fərqlər belə etmiş olacaq. Daha sonra, Xəzər-Samur çayı 3600 metr hündürlükdən başlayır. Rusiya ilə sərhədimizdədir, Azərbaycanın şimal hissəsindən axır. Mənfi 27 metr şəklində gəlir tökülür Xəzərli. Çayın uzunluğu 216 kilometrdir. Onun düşməsinin orta meyilliyini hesablayın. Düşməsini hesablamaq üçün nə edəcəm? Mənbədən çıxacaq mənsəb. 3600 çıxılsı, mənfi 27 metr. O da nə edəcək? 3627 metr. Düşməsini tapmaq üçün, meyilliyini tapmaq üçün nə edəcəm? Həmin o düşməni böləcəm çayın uzunluğu. 216 kilometrə. 216 kilometrədə bölsəm, təqribi düşəcək 16,8 metr bölünmüş kilometr. Cavab variantımız edəcək B variantı. Düşməsi və meyilliyi. Növbəti sualımıza keçək. Baxın, uzunluqlara eyni olan A çayının orta meyilliyi 0,5-dir, B çayının orta meyilliyi 5-dir. Deyir, A çayının hansı xüsusiyyətlər B çayından fərqlənir. Baxın, A çayının meyilliyi vahiddən aşağıdır. Deməli, bu çay düzənlik çaydır. Burada nəqliyyat inkişaf eləyib, meandırlar var. Amma B çayında isə kanyonlar, dağ çayı, nəqliyyat zəifdir. İndi, nəqliyyat imkanlarına malikdir. Bəli, A-nı fərqləndirir B-dən. Dib eroziyası yox, yan eroziyası güclüdür. U şəkildə çay dərəzi yaradır. Bəli, meandırlara U şəkildə çay dərələri deyil. Düşməsi daha böyük yox, daha kiçikdir deyə meyilliyi də daha azalınıqda, düzdür.
Akkumulyasiya prosesləri üstünlük təşkil edir. Bəli, düzənlik çaylarında akkumulyativ proseslər, yəni gətirib çökdürmə prosesləri var. Dərəsi boyunca dərin kanyonlar yox, meandırlar yaranır. 1, 3, 5 doğru cavabımız olacaq. Belə, çay məsələlərində sonuna gəldik. Çay məsələlərinə aid olan nə qədər test nümunəsi varsa hər birini sizə təqdim etdik. İnşallah gələn videolarımızda da digər məsələlərə və mövzu izahlarına toxunacağıq. Sağ olun, inşallah gələn videolarımızda görüşənədək.